İkinci Vətən müharibəsində yaralanan və ürəyinə yaxın məsafədə qəlpə olan 20 yaşlı qazimiz Elçin Səmədov əməliyyata hazırlaşır. Biqaz xəbər verir ki, bununla bağlı son xəbər AZA qazinin anası Vüsalə Şükürova məlumat verib. Bildirilib ki, qazinin artıq bir neçə müayinəsi aparılıb. Əməliyyatın baş tutması üçün COVID-19 testinin cavablarının çıxmasını gözləyirlər. Qeyd edək ki, qazimiz Bakıda Papalin Hospitalında əməliyyat olunacaq. Allah kömək olsun.